1. ve 2. Qarabağ müharibələrinin iştirakçısı, hərbi hava qüvvələrinin sabiq komandan müavini Polkovnik Mayıs Orucəliyev Türkiyədə həyatını itirib. Qafqaz İnfo xəbər verir ki, uzun müddətdir xəstəlikdən əziyyət çəkən Polkovnik Biləsuvar rayonunda dəfn olunacaq. Məlumat üçün onu da xatırladaq ki, Mayıs Orucəliyev 2016-cı ildə hərbi xidmətə görə medalı ilə 2020-ci ildə isə Zəfər ordeni ilə təltif edilib. Allah rəhmət eləsin.